Azerbaycan'da əhali qrupu üçün elektrik enerjisindən güzəşli istifadə limiti 100 kW saat artırıldı. Baku Vez xəbər verir ki, bu, Prezident İlham Əliyevin koronavirus pandemiyasının və bundan irəli gələrək dünya enerji və səhim bazarlarında baş verən kəskin dalgalanmaların ölkə iqtisadiyyatına, makro-iqtisadi sabitliyə, ölkədə məşğulluq məsələlərinə və sahibkarlıq subyektlərinə mənfi təsirin azaldılması ilə bağlı bir sıra tədbirlər haqqında sərəncamına əsasən hazırlanmış elektrik enerjisinin istehlakı üzrə kommunal ödənişlərə dəstək proqramında öz əksini tapıb. Beləliklə, elektrik enerjisindən güzəşli istifadə limiti 300 kW-dan 400 kW-a çatdırılıb.